Hər birinizi salamlayıram, əziz 9-cu siniflər. 16 aprel 2023-cü il. Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilmiş 9-cu sinif buraxılış imtahanının riyaziyyat suallarına baxırıq. Gəlin başlayaq birinci suala. Kök 18 böl kök 2. Köklərin dərəcələri eynidir deyə, eyni kökdə yazsa 18-i 2-yə bölsək kök 9, oradan çıxır 3. İkinci sual, 0 tam 1274 kəsrini faizli ifadə edin. Faizli ifadə eləmək üçün bu kəsri 100-ə vurarıq. 100-ə vursaq eləyəcək 27,4 faiz virgül 2 rəqəm sağa gəlir. Çünki 2 sıfır var. Üçüncü, x kvadrat üstə gələk. Y çıx 5-in kvadratı bərabərdir 144 çevrəsinin. O y oxu ilə kəsişmə nöqtəsini tapın deyir. Uşaqlar. O y oxu ilə kəsişən zaman x 0 olur. O zaman x-a 0 yazsaq bu hədd gedir. Y minus 5-in kvadratı 144 edir. Burada kvadrata qaldırmaq olar təbii ki, amma məsləhət görmürəm. Siz fikirləşin ki, bu y minus 5 neçədir ki, kvadratı 144 edir? Bu da 12 və mənfi 12 ola bilər. Müsbət və mənfi 12-nin kvadratı 144-dür. Ona görə mörtəzənin çini bir dəfə 12-yə bərabər eləyin. Y eləyəcək 17. Bir dəfə də mörtəzənin çini mənfi 12-yə bərabər eləyin. Y eləyəcək mənfi 7. Və nöqtənin koordinatlarını yazanda x-ı 0, y-i 17 və x-ı 0, y-i mənfi 7. Yəni çevrə ordinat oxunu 2 fərqli nöqtədə kəsir. Dördüncü sual. Çevrənin vətəri diametr ilə perpendikulyar olub, onu 5 və 45 cm-li hissələrə bölür. Vətərin uzunluğu nə qədərdir soruşulur. Deməli, bu mənim çevrəm, bu diametrimiz və vətərimiz perpendikulyardır diametrlə və perpendikulyardır diametri bölüb 5 və 45 cm hissələri. Yəni, bu kiçik hissə bura 5-dir, bu böyük hissə isə 45-dir. Vətərə perpendikulyar diametr onu yarı böldüyü üçün vətərin bölündüyü hissələrə x, x deyə bilərəm. Vətərin uzunluğunu istəyir, vətər ümumilikdə 2x-dir. Yəni, bizdən 2x-i soruşur. Burada xassəni tədbiq edirik. Çevrədə 2 vətərdə metrik münasibət necə idi? Bölündüyü hissələr hasili bərabərdir. Yəni, x vur x, 5 vur 45-ə bərabərdir. X kvadrat edir 225, bu da neçənin kvadratıdır? 15-in. Məndən 2x istəyir, 2 dəfə 15 eləyir, 30, doğru cavab 30. 5. Sinifdə 18 qız, 7 oğlan var. Püşkətmə ilə seçilən 2 uşaqdan birincinin oğlan, ikincinin qız olma ehtimalını tapın. Deməli, 18 qız, 7 oğlan. Cəmi 25 şagird var. Püşkətmə ilə 2 uşaq seçilir. Bunlardan birinci oğlan çıxır. Baxın, 25 uşaqdan 7-si oğlandı. Deməli, birincinin oğlan olma ehtimalı 25-də 7-dir. Və ikinci isə qız olma ehtimalı. İndi baxın, bir nəfər seçildi axı. Artıq neçə şagird qaldı? 24 şagird və 6 oğlan qaldı. Çünki bir oğlan seçilib. Deməli, indi 24 şagirddən 16-sı, 18-i qızdır. Yəni, 24-də 18 yazırıq və bunları bir-birinə vururuq. 24 ilə 18-i 6-ya ixtisar eləsəm 3, burada da 4, qalır 21 və ya 0,21. Gəli 6-cı suala, rombun diagonallarından biri digərindən 2 dəfə çoxdur. Deməli, D1 bərabərdir 2D2-yə. Bax, belə deyək, rombun diagonalının biri digərindən 2 dəfə çoxdur. Rombun sahəsini 100 verib, 100 kvadrat metr. Və böyük diagonal istəyir. Böyük diagonal D1-dir, çünki o D2-dən 2 dəfə çoxdur. Məndən istəyir D1-i tapmalı. Rombun diagonallara görə sahə düsturu S bərabərdir. D1, D2 böl 2-dir. Yerinə yazsaq S-ə 100 yazıram. D1-ə 2, D2 yazıram. Vur D2 böl 2. 2-lər ixtisar getsə, D2-ni D2-yə vuranda D2 kvadratı eləyir 100. D2 eləyəcək 10. D1 də 2D2-dir, yəni 10-un 2 qatıdır 20. Doğru cavab 20.
Uyğun tərəfləri perpendikulyar olan bucaqlardan kör bucaq olanı 94 dərəcə olarsa iti bucağı tap. Uyğun tərəfləri perpendikulyar bucaqlar ya eyni adlı olur, yəni bərabər olur, ya müxtəlif adlı olur, yəni cəmi 180 olur. Bizdə kör bucağı verib, demə itini istəyirsə bunlar müxtəlif adlıdır. Ona görə cəmləri 180-dir. 180-dən 94 çıxıram, eləyir 84 dərəcə. Davam eləyirəm. 8-ci sual. 2 onda 6 çıx, 5 çıx, 2 y kiçikdir 6 bərabərsizliyinin ən böyük tam həllini soruşur. Mürtəzəni atsam 2 onda 6 çıx, 5 mənfi mənfinin üstə gəlmək eləyir, kiçikdir 6-dan. Burada 2 onda 6-dan 5 çıxsaq mənfi 2.4 üstə gəlir 2 y kiçikdir 6. 2.4-ü sağ tərəf atsaq 2 y kiçik olur, toplanır 8 onda 4, y də kiçik olur 4 onda 2-dən. Bunun ən böyük tam həlli 4 olacaq. B-nin hansı qiymətində 2B üstə gələk 12 ifadəsinin qiyməti 3B çıx 15 ifadəsinin qiymətindən 2 dəfə böyükdür. Deməli 3B çıx 15-i 2-yə vursaq digər ifadə alınır. Burada vurub hesablayırıq. Sadəcə diqqətli olmaq lazımdır. 6B-ni sola, 12-ni sağa atsam 2B-dən 6B çıxanda eləyir mənfi 4B. Mənfi 30, mənfi 12 də oradan, mənfi 42. B-ni tapanda mənfini mənfiyə böldüyüm üçün müsbət eləyir. 42 böl 4 qalır. 2-yə ixtisar eləsəm 21 böl 2, o da 10 tam onda 5. Doğru cavab 10 tam onda 5. Davam eləyirəm 10-cu sualla. İfadəni sadələşdirməyimizi istəyir. Sadəcə diqqətlə vurub açırıq. 3 A-nı 5-ə vururuq. 15A, 3A'nı 2A'ya vururuq 6A kvadrat, çıx 10A, mənfi 2'ni müsbət 2A'ya vurduq, o deyilir çıx 4A. Burada mörtəzəni açanda mənfi işarəni dəyişir, çıx 6A kvadrat, plus 10 olur. 6A kvadrat bu müsbət, bu mənfi silah gedir. Sonra 15A'dan 10A çıxırıq, eləyir 5A, 5A'dan da 4A çıxırıq A, üstə gələk 10 qalır. 11-ci sual sürət müxtəsər vurma düsturudur. 10 çıx 7, 10 üstəgəl 7 böl 17. Bu da eləyir 3 vur 17 böl 17, 17-lər ixtisar gedir, 3 qalır. 12-ci sual sürətdən ortaq vuruq mənfi 2-ni çıxartsam. Mürtəzədə işarə əksinə dəyişir, çünki mən qarşı mənfi çıxartmışam, A minus 8. Məxrəcdə isə köklər tapsaq, cəmi 12, hasili 32 olan ədəd 4 və 8-dir. Burada mənfi ilə deyə əks işarəni yazırıq. Deməli, x yox, a çıx 4, a çıx 8. Çünki vuruqlarını ayıranda köklərin əksinlə yazırdıq. A çıx 8-lər ixtisar gedir, mənfi 2 bölək, a minus 4 qalır. Ola bilsin, burada mənfini sərf eləyər, məxrəcdə yerlərini dəyişib 4 minus A yazar və mənfini yazmaz kəsin qarşısına. Düz bucaqlı üç bucağın iti bucaqlarından biri 40 dərəcə olarsa, digər iti bucağı tap. Düz bucaqlı üç bucaqda aydındır ki, bucağının biri 90-dır, biri 40-sa, digərini tapanda, bu əgər bucaq 90-sa, digər iti bucaqların cəmi də 90 olmalıdır. 90-dan 40 çıxırıq, cavab eləyir 50 dərəcə. 14. Düz bucaqlının uzunluğu 24, diaqonalı da 30 olarsa onun enini tap. Burada Pifaqor üçlüyləri ən ideal usuldur. Uzunluğuna 24 yaz, diaqonalına da 30. Burada şifahi fikirləş 24 ilə 30-dan çox neçə ixtisar edə bilərik? 6-ya gedərlər. 6 vur 5-dir. Bu 6 vur 4-dür. Demək ki, bura 6 vur 3, 18 eləyir. Çünki 3, 4, 5 Pifaqor üçlüyləridir. 4 və 5 6-ya vurulubsa, 3 də 6-ya vurulmalıdır. Doğru cavab eləyəcək 18. Və gəldik 15-ci sual. K-nın hansı qiymətindən funksiyanın qrafiki 2, 9 nöqtəsindən keçir? O zaman x-ə 2 yazırıq, y-ə 9. 9 bərabərdir 2k plus 3. 2k eləyəcək 6, k da eləyəcək 3. 16-cı sual. Əkob 64, 28 böl, əbob 64, 28. Eyni ədədlərin əkobun əboba nisbəti S, yəni ortaq olmayan sadə vuruqların hasilini verir. S-ni tapmaq üçün sadəcə vuruqlarını ayırın. 64-ü 2-yə bölük 32, 2-yə bölük 16, 2-yə 8, 2-yə 4, 2-yə 2, 2-yə 1. 28-i vuruqlarını ayırsam 2-yə 14, 2-yə 7, 7-yə 1.
Ve indi ortaklar. Bakın bu 2'den burada var ortaqdır. Bu 2'den de burada var. Bu 2'lerden yoxdur. 7 de ortaq değil. Bunların her birini vursaq Z'ni taparıq. Demek ki Z beraberdir. 4 tane 2'ni vururuq. Bir tane de 7'ni. Bu eləyir 16. 16'ını da 7'ye vuranda eləyəcək 2, 4 ya da 11, 112. Doğru cavab 112. Təbii ki burada çox və bu hesablayıb da bölə bilərdik. 17-ci sual sistem tənliyə aiddir. Bizdən x plus y cəmini istəyir. Burada mən belə yanaşardım. Əslində buradan x-i, y-i tapmaq olardı. Və oradan ayrı-ayrı da tapıb toplayarıq. Amma mən olsam bunu belə eləyərəm. Sadəcə aşağıdakı ifadədən yuxarı çıxaram. 7x-dan 4x çıxsam 3x. 6y-dən 3y çıxsam 3y. Bərabər 22-dən də 8 çıxıram. Neçə eləyir? 14. X plus y-ə qalır 14 bölək 3 və ya 4-dən 3-də 2. Sonra gəldik 18-ci sual. N-nı verir 8, N-B-ni 3. Birləşmə çoxluğunun ala biləcəyən böyük və ən kiçik qiymətlər cəmini tapın. Sual belədir. Gəlin bir fikirləşək. A çoxluğunda 8 element var, B-də 3 element var. Bunların birləşməsi nə zaman ən çox olar? Təbii ki, A və B-də fərqli elementlər olsa, yəni A ilə B-nin kəsişməsi ümumiyyətlə olmasa, A çoxluğu başqa çoxluğu olsa, B-də başqa. A-da cəmi 8 element var, B-də 3 element var, birləşmə eləyəcək 11 element. Yəni, ən çox kəsişmə boş çoxluğu olsa, yəni onların ortaq elementi olmasa, ən çox variant burada alınır, yəni 11 olur. Yəni, ən az nə zaman olar? Yəni, bunların birləşməsində element sayının ən az olması üçün B-nin bu 3 elementinin 3-ü daha da olmalıdır. Yəni, B A-nın 6 çoxluğu olmalıdır. Yəni, bu A çoxluğudur. B də onun bir hissəsidir. B-də 3 element var, A-da 8 var. Birləşmə o zaman tamamıdır. Yəni, A-dakı 8. Yəni, ən böyük qiyməti 11-dir. Ən kiçik qiyməti isə 8-dir. Bizdən də onların cəmini istəyir. Doğru cavab 19. 19-cu suala gəldi. 2, x, 3, 4, 5 ədədi 9-a tam bölünür. X-a soruşur. 9-a bölünmə əlaməti. Rəqəmlərin cəmi 9-a bölünməlidir. Rəqəmləri toplasaq. 2, 3, 5, 4 gəldi 13. Özür istəyirəm 9. 9-un üstə də 5 gəlsəm. Eləyəcək 14. 14 üstə gələk x olur və x burada təbii ki 4 olmalıdır ki 14-ün üstə 4 gəlsək 18 eləyər və 9-a tam bölünər. Yəni x-in qiyməti 4 olacaq. Gəldi 20-ci suala. 20 çox asan sualdır. Burada deyir ki, Cəmal işi təhlikdə 6 saada. Fuad ilə birlikdə isə 4 saada yerinə yetirir. Fuad təhlikdə işini saada yerinə yetirir. Baxaq. Cəmal işi 6 saada görürsə, 1 saada onun 6-da birini görür. Fuad işi neçə saada görür, bilmirəm, olsun x saada. X saada görürsə, 1 saada onun x-da birini görür. Onlar ikisi birlikdə işi 4 saada yerinə yetirirlər. Biz birlikdə gördüklərini ümumiyə vururuq. Yəni, 6-da 1 üstə gələk x-da 1, vur 4, bərabər 1 işi tam yerinə yetirirlər. Burada 4-ü 1-in məxrəcinə keçirdirəm. Yəni, vuruq, vuruq, hasil, məhsul vurğu tapmaq üçün hasili bölə məluma. 6-da 1 üstə gələk, 6-da 1 üstə gələk, x-da 1 eləyir, 4-də 1. X-da 1-i tapanda 4-də 1-dən 6-da 1-i çıxıram. Ortaq məxrəc 12-dir, 12-nin 4-də böləndə 3, 6-ya böləndə 2 eləyir, 12-də 1. X-də eləyəcək 12. Deməli, Fuad işi təhlikdə 12 saada görərmiş. 21-ci sual. Düzbucaqlı paralelepipedin açılışına görə onun həcmini tapın deyir. Paralelepipedin həcmi A, B, C-dir. Yəni, en uzun hündürüyü bir-birinə vurmaq. Bizdə də baxırıq tərəfinin biri, yəni xətti ölçüm biri 3-dür. A-nı elə bil 3 götürək. Biri 4-dür. B-ni, yəni götürürəm 4. B 4-dür. Digər ölçü isə 5-dir, C 5-dir. Sadəcə burada indi görürəm ki, mən yerini düz yazmamışam. Bu 4 burada yox. 4 haradaymış? 4 buradaymış. 4 buradaymış. Yəni, amma onun elə dönəmi yoxdur. Yəni, ölçünün biridir. Onları bir-birinə vuruq. 3, 4, 5. Bu da eləyir 60. Əgər rəqəmlər
Mənə deyilənə görə rəqəmlər bu olub. Əgər belədirsə, cavab 60-dır. Əgər rəqəmlər fərqlidirsə, hər üç ölçünü bir-birinə vurmaq lazımdır. Gəldik həll tələb edən suallara. ABCD trapesiyasında AC diaqonalı çəkilmişdir. Bucaq BAC-yə, bucaq ADC-yə bərabərdir. Yəni, bura alfadırsa, bu da alfadır. BC 8-dir, AD 32-dir. Diaqonal soruşur X deyə. Uşaqlar, şəkildə 2 dənə üç bucaq var. Üç bucaq ABC və üç bucaq D, sonra AC. DCA. Bu üç bucaqlar bir-birinə bucaqları eyni olsa oxşar olacaq. Bəs bunu necə müəyyənləşdirək? Burada birincisi Z var. Diqqətlə baxsaq, Z-i görərik. Yəni çarpaz bucaqlar var. Bura betdadsa, bu da betdadır. Davam edirəm. Onda bu bucaq qanmadsa, digərinə, yəni bu bucağa da qanma deyirəm. Və nisbətləri qururam. Yuxarıdakı kiçik üç bucaqda alfanın qarşısı 8, aşağıdakının alfanın qarşısı X. Bərabərdir. Yuxarıda qanmanın qarşısı X, aşağıda qanmanın qarşısı 32. Çarpaz vursaq x kvadrat eləyir. 8-i 32-yə vursaq 6 bir yadda 24 256. Bu da təbii ki 16-nın kvadratıdır. Deməli diaqonal 16 imiş. Gəlin 23. İndi diqqət edirəm ki 23-cü sualı 2 dəfə yazmışam. Onun üçün yəni bunun izahına baxmışıq. 24-cü suala baxaq. Bu çox maraqlı sualdır. 99 ağac əkilib. S nöqtəsi A və B nöqtələrinin ortasındadır. Yəni arasındadır demək istəyib əslində. Burada orta nöqtə deyil, arasındadır. A, C və B nöqtələri arasındakı məsafə 3-ün 4-dədir. A nöqtəsini nəzərə alaraq C nöqtəsi neçənci ağacdır? Gəlin sualın şərtini bir tam dərk eləyək. Elə bil ki 99 ağac yan-yana əkilib. İlk ağac da A nöqtəsinə düşüb. Yəni bu ilk ağacımızdır bizim. İlk ağacın A nöqtəsindədir. Sonuncu 99-cu ağac da B nöqtəsindədir. Arada bir yerdə də S nöqtəsi var. Təbii ki, o da hansısa bir ağacın üstündə düşür və aralarda ağaclar da ancaq. İndi deyir ki, cəmi 99 ağac əkilib və AC və CB məsafəsi üçün 4-dədir. Yəni, elə bil ki, bu məsafə 3K-dır, bu məsafə də 4K-dır. Və bizə deyir, A nöqtəsini nəzərə alaraq S nöqtəsi neçənci ağacdır. Yəni, S-də neçənci ağac yerləşir. Uşaqlar, burada gəlin birincisi, ümumiyyətlə, çox böyük rəqəmlər üstündə işləmək çətin olur təsəvvür yaratmaq. Siz kiçik say üçün məntiqi tutub analogiya apara bilərsiniz daha çox saya. Məsələn, tutaq ki, 4 ağac əkilsəydi. Baxın, bu birinci ağac, ikinci ağac, üçüncü ağac və dördüncü ağac. 4 ağac əkilsəydi, 1, 2, 3 dənə ara olardı, düzdür mü? Demək, ağac sayından bir dənə az ara olur. Bizdə də bu nöqtələr deyəndə, yəni ağaclar arası sayılır da, onsuz da. Deməli, 99 ağac əkilibsə, 98 ara var. 98 hissə var. Yəni, ağaclar arasında 98 dənə helə ağac arası var. Və onda 3 kaynan, yəni bütöv A-dan B-yə qədər 98 aradırsa, 3 kaynan 4 kanın cəmini bərabər eləyirəm 98-i. 3 kan üstə gələk 4 kan 98-dirsə, bu zaman 7 kan 98-dir, K-ya qalır necə? 14. Deməli, ağaclar elə bil ki, bizim K-mız 14-dür, bizdə nə istəyir? A-dan başlayıraq ağaclar. S nöqtəsi neçənci ağacdadır deyir. AC məsafəsi 3K-dır. 3 dəfə 14 ilə 42. Yəni 42 ara var. 42 ara olmaz üçün burada 43 ağac olmalıdır. Yəni deməli S 43-cü yerdə durmalıdır. A-da birinci yerdədir ki, arada 42 ara olsun. Yəni S nöqtəsi neçənci ağacdır? 43-cü ağacdır. Və gəldik sonuncu suala. Bir ədədin 15%-i digərinin 45%-inə bərabərdir. Gəlin, belə eləyək. A və B götürək ədədləri. A-nın 15%-i B-nin 45%-inə bərabərdir, deyir. A-nın 15%-ini tapırıq, 15-ə vurub 100-ə bölürük. Bərabər eləyirik B-nin 45%-inə. Məxrəcdəki 100-dərə aparsaq, 15-ədə ixtisar eləsək, A bərabər olur 3B-yə. Bu ədədlərin cəmi 120-dir. Uşaqlar, A plus B 120-dirsə, toplam eləyir. A-nın yerinə 3B yazsaq, B-də gəlsək, 4B 120-dir. B-yə qalır 30. B-ədə 30-dur. A-da 3 qatıdır. 3 dəfə 30 eləyir 90. Bu
ədədlərin fərqini modulunu istəyir. Yəni A minus B-nin modulunu taparam. 90-dan çıxaram 30, 60 modul eləyir 60. Belə sağ olun uşaqlar. İnşallah hər biriniz nəticənizdən sevinəsiniz.